Biz yeni unboxing'a başlayırıq və bugün biz GoPro 7-ni unboxing eləyəcəyik. Əslində, bir çox araşdırma eləmişdik biz studiyada Orxanla ki, GoPro 7 alaq yoxsa Sony action kamera. Orxan həmişə əlbəttə ki, Sony-nin tərəfini tutur. Mən də Sony tərəfdarıyam, yüz-yüzsüz kameralarda. Lakin action kameralarda mən həmişə GoPro-nu işlətməsəm də dəstəkləyirəm. GoPro heç vaxt olmayıb özümdə, lakin dostlarımdan götürmüşəm, işlətmişəm. GoPro 3, GoPro 4, 5-ə kimi 5 işlətməmişəm. Lakin uzun araşdırmadan sonra fikirləşdik ki, GoPro 7 alaq və bugün biz GoPro 7-nin unboxingini eləyirik. Elə. Burada tək GoPro 7 deyil. Burada bizdə GoPro 2 ədəd GoPro 7-dən əlavə batareykalar, əlavə 4 dənə, 6 dənə əlavə batareykamız var, şarjımız və onların şarj yığdıran əlavə avadanlığımız var, başa taxılan avadanlığımız var. Hə, maşına bağlamaq üçün nədir onun adı? Suction cup. Suction cupımız əlavə gəlir, 2 ədəd. Sortuqlayan fincan. Heç birini açmamışam, heç birinin klonkası da hətta üstündədir. Mən hətta bunları birinci dəfə görürəm. Orxan götürüb Comex-dən və studiyaya saxlamışdı. Mən bugün gəlmişəm studiyaya ki, hələ açmayıb heç birini, necə alıb elə də saxlayıb ki, bunu sizlə bir yerdən unboxing eləyəm. Biz alırıq GoPro 7-ni B&H-dən, yəni linki aşağıda qoyacağım. GoPro 7-nin indiki qiyməti $450, səhv eləmirəmsə, hə? $450-dır əlavə paketlə. Yəni, bir paket gəlir ki, hansı ki, üstündə əlavə bir batareyka, bir başa taxan baş qaxacı və linki qoyacağım aşağıda, linki özünüz baxarsınız. Lazımsız əlbəttə ki, kitablar, 4-cü kitab. USB Type-C 3-lə, USB 3-lə yapışdır. Burası yapışqandır bunun. Bunu yapışdırmaq üçün GoPro-nu bura bağlayırsan və buranı yapışdırmaq üçün, harasa yapışdırmaq üçün yəqin ki, istifadə olunur. Əlavə bir dənə batareyka, bir dənə də yapışdırmaq üçün şey. Bəli, batareykası çox balacadır. Uydu. Belə bir şeydir. Şəkildə çox gözəldir. Tərəfdə başqa heç nə. Karokka boşdur. O birisi bundan əvvəlki GoPro-lardan özəlliyi ondadır ki, GoPro 7 keyssiz də su keçirməzdir. Bundan öncəkilər əlavə keys lazımdır ki, su keçirməsin. Lakin onu taxanda, onu geydirən buna, geydirəndə, onu taxanda səsi yaxşı götürmür. Yəni, mikrofonu yaxşı işləmir. Lakin GoPro 7 artıq o problem deyil GoPro 7-də. Bir dənə də əlavə özəlliyi var ki, GoPro 7 daxilində stabilizasiya quraşdırılıb ki, əsmə vermir. Elektron stabilizasiyası var içində. Yandırırıq. Necə görsənir bu? Belə bir şey görsənir. Bizi belə görsünüz. Wide angle. Nəzərəm uzundur o. GoPro haqqında deməli, mənim bilgim sizin bilginizdən o qədər də çox deyil. Mən bundan çəkib göstərəcəm sizə necə çəkir, rəngi necədir, işığı qəbul etməsi necədir, stabilizasiyası, elektron stabilizasiyası necədir. Mən sizə hamısını göstərəcəm. Keçək digər sifarişlərimizə, baxaq görək nə var. Deməli, dual battery charger battery. Bu əlavə batareyka zakaz eləmişik chargerından bir yerdə. USB 2, Type-C. Kitab, çox lazımlı kitabdır. Bunu hamıya oxumağı tövsiyə edirəm imtihandan qabaq. Bəli, internetdə baxanda çox böyük görsənir. Amma, necə deyim, əlimin içi boydadır da, belə bir şeydir. Və əlavə bir ədəd batareyka. Bunun içində bir dənə batareyka. Başqa da heç nə yoxdur və USB. Gördünüz də, yəni tam girir içinə və belə bir nəzik lentası var, hansı ki onu dartıb çıxardırsınız. Əlavə SanDisk Extreme dəstaş kartları. Mikro kartlar, mikro SD. 2 ədəd mikro SD SanDisk almışıq, 64 GB. Bunu almamışıq, bu üstündə gəlir. Bir GoPro üstündə bir ədəd 64-lük mikro SD SanDisk gəlir. Belə bir, bunu haradan salırıq, yəqin ki,
Batreykanın yanında balaca bir yer var. Hansı ki ora kartımızı daxil edə bilərik. Şəkil tərəfi monitor tərəfə baxanda qırmızı ışıq yandı, söndü. Yəqin ki demək istəyir ki, bax, mənə kart gir. 3 saat 50 dəqiqə çəkmək hüququ vardır bu GoPro-nun. Belə bir çanta gəlir. Biz sifariş etdiyimiz paketin, ümumilikdə paketin içində hansı ki bura siz GoPro-nu, GoPro-dan əlavə sizə lazım olan, nə bilim, GoPro-ya bağlamaq üçün handle olur, zırpıtışlar olur. Hansı ki o zırpıtışları siz bura rahatlıqla yerləşdirə bilərsiniz. Əlavə kart yerləri, nə istəsəz qoya bilərsiniz, hətta pasportu qoyub üçünə, səfərə gedəndə pasportu da falan, balaca portmanınız varsa portmanatı və yaxud da pulubuzu. Ümumiyyətlə, hər şeyi yerləşdirib. Portmanatlar, placement edirsən, hə? Placement, yes. Portmanat. Və belə tutub, çıq-çıq-çıq-çıq, gedə bilərsiniz. Qaldı bizdə nə? Başa taxmaq üçün zırpırtış. Bunun adı bilmirəm nədir, nə isə. Onun adını mən qoymuşam. Adı nədir? Baş qaxacı. Elə bil, naski almışsınız da, yəni qablaşdırılması elədir. Qabıda bu boyda yer boşdur. Görürsünüz üçün. Burası boşdur. Yəni, bunu balaca qaba yerləşdirmək olur. Bəlkə də boşdur, qoy bir dənə açıq. Boşdur da. Bu boyda yer boş saxlayıblar. Deməli, GoPro-nu bağlayırsınız bura. Aa, bu başı tuturuyor qəşin. O məmə dondu, ay bu. Belə bir şeydir. GoPro da bağlanır bura və çəkirsiniz. Bu da gəlir də paketin üstündə. Yox. Hə, o bandolun içindədir. Bu da paket hansı ki alırıq biz, bu da onun üstündə gəlir. Yəni, belə deyim də, əlavə səhv eləmirəmsə $50. Artıq pul verirsiniz, hansı ki onun üstündə baş qaxacı, əlavə SD kart, əlavə bir ədəd batareyka, çanta gəlir. Lakin bunlarsız $499, $400, tək GoPro-nun özü $400-dır. Sonuncu sifariş etdiyimiz şey, ümumiyyətlə, bu GoPro-ları niyə alırıq? Düzdür, çəkilişlərə çox istifadə olunur, lakin bizim bir layihəmiz var. Gələcəkdə siz görəcəksiniz onu. Yaxın bir vaxtda GoPro-ları gözləyirik ki, GoPro-lar gəlsin və o layihəyə başlayaq. 3 nəfər 4 təkər adlanır. Maşın, avtomobil icmalı olacaq və sırf maşınları çəkmək üçün, maşınların icmalını çəkmək üçün bizə əlbəttə ki, nə idi bunun adı? Suction cup lazım idi əlavə. Belə bir şeydir. Bu nə üçündür? Maşının şüşəsinə yapışdırılır və maşının içində, maşının çölündə çəkmək biraz təhlükəlidir, düşə bilər. Əlavə nə ilə isə bağlayırsınızsa, heç bir problem olmayacaq. Lakin maşının içində, məsəl üçün, özünüzü vloggerlər, məsələn, əgər özünü çəkirsinizsə, bu super bir şeydir. Yapışdır. Bu zırpırtışı bağlamaq üçün bunu açırsınız. Belə bir şey var. Bu açılır, bu yapışdırılır, burada knopka var, bu knopkanı basırsınız, bu knopkanı və bu zırpırtışı aşağı eləyirsiniz və olur dəmir. GoPro-nu belə siz heç yerə bağlaya bilməyəcəksiniz, onun üçün bunu biz, deməli, GoPro-nu alanda bu üst, gördünüz ki, bəyəqlər üstündədir. Buna bağlayırsınız və bunun altındakı bu keçidlə belə bir şey olur və GoPro-nu bağlayırsınız, bunun içinə keçir. Bu qədər sadə. Çox sağ olun. Bunun içində əlavə nələr var? Özünün paketi var. Paket sintetikaya oxşuyur biraz. Su keçirməzdir yəqin ki. Amma məncə çox yaxşıdır. Yəni, içində hər şeyi rahat qoya bilərsiniz. Əlavə belə bir yapışdırandan sonra bunu da ona bağlayırsınız ki, GoPro rahat otursun üstündə. Onun üstündə də bağlanma olur GoPro-nu sırf əlavə bunda və əlavə bunda qoyurlar ki, bunda istifadə edəyəsiniz. Və belə calamaq üçün, bir-birinə calamaq üçün belə bir şeylər var, hansı ki, hamısı lazımdır bir-bir. Mən maşında da çəkiliş eləyəcəm və GoPro ilə çıxıb çöldə çəkiliş eləyəcəm ki, rahat baxasız GoPro necə çəkir. Söv, başqa heç nəyimiz yoxdur. GoPro barədə bu qədər. GoPro ilə çəkdiyim bütün materialları indi bu mənim danışığımdan sonra rahat baxa biləcəksiniz. Əgər almaq istəyirsinizsə, çəkilişlərə baxın, necə alınır. Əgər xoşunuza gəlirsə, əlbəttə ki, siz də ala bilərsiniz və can sağlığı ilə işlədə bilərsiniz. Mən Bluetooth-unu tapa bilmirdim. GoPro-nun özündə Bluetooth-u tapmaq. Deməli, yuxarı hissəsindən aşağı eləyirsiniz. Ayarlar çıxır oradan. Ayarlardan girib Bluetooth-unu tapa bilərsiniz oradan və Bluetooth-u yandırırsınız, telefona qoşursunuz. Səs necə gəlirsə, səsi belə yazır. Bilmirəm mən səs necə yazır, indi siz eşidirsiniz səsi. Bu ən yaxın
görüntüdür. Bundan sonra 2 dənə geniş görüntüsü var. Geniş, wide və super wide. Hi guys. Bu nə miqa televizor bula? Mənə çox çox rad. GoPro üçün şuşa yapışdırıcıdan istifadə edərək biz hər iki GoPro-nu birləşdirdik. Maşının ön patpresinə. Patpresdir. Maşının görürsən, maşının şüşəsinə yerləşdirdik və görüntünü özünüz görürsüz. Əsməni özünüz görürsüz. Necə yəni əslində maşında o qədər də şüşəyə yapışdırılan cihaz o qədər də əsmir, amma bunun daxilində, kameranın daxilində elektron stabilizasiya olduğu üçün o biraz əsməni də qarşısını alır və məncə indi siz heç bir əsmə hiss eləmirsiniz və daha smooth. Yes, smooth. Çəkiliş yedir. Maşında çəkdi, indi istəyirəm gəzəndə necə əsmə verir, onu göstərəm. Qaçan atletlər, nə deyirlər? Qaçış üzrə atletlər, qaçan atletlər, nə deyirlər? Qaçış üzrə atletlər. Sizinlə Bəhruz qurbanlı idi. Gələn unboxingdə və yaxud da vlogun başqa bir buraxılışında görüşərik. Sağ olun.